bizim böyük qayıdışımız ilk olarak təfəkkürümüzdə, içimizdə olmalıdır. Biz içimizdə əslində öz vətənimizin, Qərbi Azərbaycanın hər bölgəsinin, hər kəndinin tarixini yaşamalıyıq, yaşatmalıyıq və bunu təbliğ eləməliyik. Bu bizim böyük bir yaddaşımızdır. O mənada Qərbi Azərbaycanla bağlı bu insanlar, şahidlər, oranın sakinləri buradadılar və onların deyəcəyi çox şeylər var. Bütün bunların mərkəzləşdirilmiş şəkildə bir mərkəzin yaradılmasına çox böyük ehtiyac var. Həm də həqiqətən daxilən biz qayıtmalıyıq. Daxilən qayıtsaq bizim fiziki qayıtmamız artıq çox qısa zaman məsələsi olacaq. Biz bunu da bacaracağıq. Biz öz tarixi torpaqlarımızı bərpa eləyəcəyik. Görüşərik.